Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın Smaylovdur. Əvvəlcə anonslar. Dövlət sərhədi istiqamətində mövqelərimiz atəşə tutuldu. Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin növbəti təxribatı ilə bağlı məlumat yaydı. Azərbaycan və Ermənistanın baş nazirlərinin müavinləri Moskvada görüşdülər. Qismən səfərbərlikdən sonra Rusiya vətəndaşları Gürcüstan qapısına axın etdi. Əməkdaşlarımızın Rusiya-Gürcüstan sərhəddindən reportajı. Gələn aydan avtomobillərin icbari sığortası ilə bağlı yeni qaydalar qüvvəyə minir. Təfərrüatlar İTV Xəbərdə. İndi isə daha ətraflı. Azərbaycan ilə Səudiyyə Ərəbistanını xalqlarımızın ortaq mənəvi dəyərlərindən qaynaqlanan dostluq və qardaşlıq münasibətləri birləşdirir. Dövlətlərarası əlaqələrimizin yüksək səviyyəsi əməkdaşlığımızın hər tərəfli inkişafına böyük töhfə verir. Bu fikirlər Prezident İlham Əliyevin Səudiyyə Ərəbistanı Kralının Milli Bayramı, Krallıq elan edilməsi günü münasibəti ilə iki müqəddəs ocağın xadimi, Səudiyyə Ərəbistanının kralı Salman bin Əbdüləziz Əl Sauda ünvanladığı təbrik məktubunda yer alıb. Ölkəmizin ərazi bütövlüyünü bərpa etmə iqtisadi sahədə, xüsusilə də energetika sahəsində əməkdaşlıq imkanlarını daha da artırdığını qeyd edən dövlət başçısı, Səudiyyə Ərəbistanının aparıcı şirkətlərindən olan Aqva Power şirkəti tərəfindən Azərbaycanda külək elektrik stansiyasının tikintisini bərpa olunan enerji sahəsində səmərəli əməkdaşlığın bariz nümunəsi adlandırıb. Davam edirik. Sentyabrın 22-si saat 23:45-də, sentyabrın 23-si saat 8:30-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuzqala rayonunun Çinarlı, Basarkeçər rayonunun Yuxarı Şorca, Günəşli və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Köxənəbi, Kəlbəcər rayonunun Keştək və Barmaqbinə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələr atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Moskvada Müstəqil Dövlətlər Birliyinin İqtisadi Şurasının 95-ci iclası keçirilib. Azərbaycan Başnazirinin müavini Yaqub Eyyubov Ermənistandan olan həmkarı Miger Qriqoryanla görüşüb. Görüş Moskvada MDB İqtisadiyyat Şurasının iclası çərçivəsində baş tutub. MDB İqtisadiyyat Şurasının məhdud formatda keçirilən iclasından sonra Başnazir müavinləri MDB İqtisadiyyat Şurasının geniş tərkibdə iclasında iştirak ediblər. İştirakçılar iqtisadi, maliyyə və digər sahələrdə əməkdaşlıq məsələlərini, o cümlədən birlik üz dövlətlərin hökumət başçıları şurası yanında beynəlmiçi döyüşçülərin işləri üzrə komitənin təqdim etdiyi məsələləri nəzərdən keçiriblər. İclasda Azərbaycanı başnazir müavini Yaqub Eyyubov təmsil edib. MDB İqtisadi Şurasının növbəti iclasının bu ilin dekabr 9-unda Moskvada keçiriləcəyi qərarı alınıb. Bakıda müntəzəm olaraq humanitar sahədə müxtəlif tədbirlər keçirilir. Burada incəsənət və mədəniyyət, elm və təhsil adamları toplaşır. Bakı mədəni humanitar tədbirlər üçün yaxşı platformadır. Biz bu platformanı təqdim etdiyinə və mədəni humanitar əməkdaşlığın qoruyub saxlanmasına, dərinləşməsinə və genişləndirilməsinə töhfə verdiyinə görə ölkə rəhbərliyinə çox minnətdarıq. Daim ziddiyyətli açıqlamalarla yadda qalan Ermənistanın başnaziri Nikol Paşinyan bu dəfə də ənənəni pozmayıb. O, Birləşmiş Millətlər Təşkilatının tribunasından Azərbaycana qarşı qərəzli ittihamlar səsləndirib, ölkəmizi işğalçılıqla günahlandırıb. Paşinyan hətta İravanın gələcək taleyi ilə bağlı narahatlığını da gizlətməyib. Ətraflı sıradakı süjetdə. Sentyabrın 13-də özlərinin başladığı təxribatda Azərbaycanı günahlandırdı, BMT və UNESCO-nu özlərinə aid olmayan əraziyə dəvət etdi. Ermənistanın başnaziri Nikol Paşinyanın şikayətnamələri bununla bitmədi. O, dünyanın Ali Ədalət Tribunası olan BMT-dəki qərəzli və əsassız çıxışında Azərbaycanla Ermənistan arasında şərti sərhəddə baş verən hadisələri Ermənistana hücum kimi dəyərləndirib. Azərbaycan açıq şəkildə bəyan etdi ki, Ermənistanın bütün cənubu və şimalı, hətta İravan Azərbaycan torpağıdır. Bununla bağlı mənim Azərbaycan tərəfinə sualım var. Mənə Ermənistan Respublikasının ərazisi kimi tanıya biləcəyiniz xəritəni göstərin. Mən bunu nəyə görə soruşuram? Çünki elə alına bilər ki, Azərbaycan yalnız Ermənistanın yarısını, hətta yarısından az bir hissəsini Ermənistan ərazisi kimi tanısın.
Ermənistan Azərbaycan sərhədinə beynəlxalq missiyanın göndərilməsini tələb edən Paşinyanın bunun üçün sərhəddə əlavə gərginlik yaradacağı şübhəsizdir. Bu həm də öz sərhədlərini qoruya bilməyən Ermənistanın tam iflasa uğrayan ölkə olduğunu göstərir. Yaxşı olardı ki, Ermənistan lideri Paşinyan öhdəlikləri haqqında danışardı və bu ikil ərzində Ermənistan tərəfinin görəcəyi işlər nədən ibarətdir, onu danışardı, bunu etmədi. Görünən odur ki, o Vaşinqtonda həm Bidenlə, həm də ki, ABŞ Dövlət Departamentinin deməli rəhbəri Blinkenlə görüşlərdə bir ipucu alıb, orada belə deyək də, suyun bulandırılması üçün əllərindən gələni onlar da ediblər və Rusiyaya güvənə bilməyən artıq Ermənistan bu dəfə Amerikaya güvənərək danışıqları pozmağı özünün əsas məqsədi kimi hesab edir. Digər gülünç iddia isə Paşinyanın 30 ilə yaxın torpaqlarını işğal etdikləri Azərbaycanı Ermənistan demokrasiyası üçün təhlükəli hesab etməsidir. Güya ki, Azərbaycan hansı əraziləri işğal edib. Təbii ki, bu da tamamilə absurd bir yanaşmadır. Çünki iki ölkə arasında hələ də sərhəd xətti müəyyənləşməyib və sərhəd xətti müəyyənləşməyibsə, ölkəmizə hansı ərazilərdə də işğal etmək təbii ki, tamamilə yanlışdır. Beləcə, BMT-nin tribunasından çıxışı zamanı Paşinyan növbəti dəfə konstruktiv ola bilmədi. Əvəzində isə əsassız ittihamlar yağdırdı. Necə ki, Zəngəzur dəhlizi məsələsində sərgilədiyi qərəzli mövqe kimi. Bütün bunlar isə regionda davamlı sülhə ən böyük təhdid yaradır. Anar Abbasov, Etibar Qurbanov, İTV Xəbər. Rusiyada qismən səfərbərlik elan edilməsindən sonra bu ölkədən yuxarı Lars vasitəsilə Gürcüstana üz tutanların sayı kəskin artıb. Bu isə keçid məntəqəsində uzun tıxaca səbəb olub. Keçid məntəqəsindəki son vəziyyət barədə əməkdaşımız Səid Babazadə danışacaq. Bura Rusiya ilə Gürcüstan arasında yeganə quru gömrük keçid məntəqəsi olan Yuxarı Larsdır. Rusiyada qismən səfərbərlik elan edildikdən sonra sərhəd keçid məntəqəsində sıxlığın artdığı müşahidə edilir. Xüsusilə də Rusiya tərəfdə uzunluğu 10 kilometrlərlə olan növbələr yaranıb. Əsasən Rusiya vətəndaşlarının Gürcüstana daxil olmağa çalışdığı müşahidə edilir. Gürcüstandan isə Rusiyaya əsasən yük maşınlarının daxil olduğu görülür. Sərhədin xüsusilə də Rusiya tərəfində minlərlə avtomobil Gürcüstana keçmək üçün növbədə gözləyir. Sərhədi 12 saatı keçdik. Düşünürəm ki, Rusiya sərhəd mühafizəçiləri adamları çox lənk buraxırlar. Gecə yarısından sonra çoxlu avtomobillər gəldi, ya da ola bilsin, sərhədçilər yavaş işləməyə başladılar. Gürcüstan Rusiya vətəndaşlarından viza tələb etməyən ölkələr sırasındadır. Odur ki, Yuxarı Lars müharibədən və onun fəsadlarından qaçmağa çalışanlar üçün əlçatan sərhəd qapılarından birinə çevrilib. Görünür, Rusiyanı çox adam tərk edir. Ona görə də bu qədər qarışıqlıq yaranıb. Maşınlar çoxdur. Mən növbəyə səhər saat 5-də çatdım. Növbənin uzunluğu 2 kilometr idi. Mən də çağırışçıların birinci kateqoriyasındayam. Siyahiyə alınmışam. Döyüşməklə bağlı qərarım şərtlərdən asılı olacaq. Sərhəd məntəqəsinin yüklənməsinin digər səbəbi isə artıq 3 ildir ki, Rusiya və Gürcüstan arasında birbaşa uçuşların dayandırılmasıdır. Bütün bunların nəticəsində yaranan sıxlıq sadəcə piyadaların və minik maşınlarının hərəkətinə təsir etməyib. Artıq Yuxarı Lars vasitəsilə həyata keçirilən beynəlxalq yükdaşımaların da ləngidiyi bildirilir. Lars gömrük keçid məntəqəsində yaranmış sıxlıq minik avtomobilləri ilə yanaşı yük maşınlarının hərəkətinə də maniyə törədir. Hazırda yol üzərində ciddi ləngimələrin olduğu müşahidə edilir və nəticədə yük maşınlarının uzunluğu kilometrlərlə olan növbəsi yaranıb. Gürcüstanın gömrük xidmətinin ötən gün yaydığı bəyanatında bildirilib ki, Lars vasitəsilə idxal-ixrac, avtonəqliyyat vasitələrinin hərəkəti, habelə dövlət sərhədindən keçən şəxslər üçün gömrük nəzarəti prosedurlarının həyata keçirilməsi 24 saat fasiləsiz olaraq tam güclə həyata keçirilir. Yaranmış vəziyyətin nə qədər davam edəcəyini proqnozlaşdırmaqsa çətindir. Səid Babazadə, Rəhim Talıbov, Yuxarı Lars gömrük keçid məntəqəsindən İTV Xəbər üçün. Yaponiyanın Okinawa prefekturasının sakinləri Amerika Birləşmiş Ştatlarının hərbi bazasının ölkədə yerləşdirilməsindən artıq illərdir narazıdırlar. Hətta Birləşmiş Ştatlardan hərbi bazanın köçürülməsi tələbi ilə etiraz aksiyaları da keçirilir. Bəs hər iki ölkənin hökuməti məsələnin həlli istiqamətində hansı addımlar atır?
Amerika Birleşmiş Ştatlarının Yaponiyadakı hərbi bazasının 70%-dən çoxu Okinawa prefekturasında yerləşir. Hərbi bazanın yaratdığı təhlükə və ekoloji zərər sakinlərin rahatlığını pozub. Sakinlər deyirlər ki, Futenma hərbi bazası Okinawa'da yerləşən 100-ə yaxın döyüş təyyarəsini əhatə edən Amerika Birleşmiş Ştatları Dəniz Piyadaları Korpusunun əsas aviabazasıdır. Hərbi bazanın ətrafında məktəb və yaşayış binalarının sıx olması da problemin ciddiliyini göstərir. Bu səbəbdən uzun müddətdə Amerika Birləşmiş Ştatları ordusunun hərbi bazasının köçürülməsi tələbi ilə etiraz aksiyaları səngimir. Okinawa sakinləri uzun müddətdir Amerika Birləşmiş Ştatları təyyarələrinin səs-küyündən və qəza ehtimalı səbəbindən əziyyət çəkirlər. Amerika Birləşmiş Ştatları qoşunlarının törətdiyi müxtəlif yol qəzaları və digər cinayətlər Okinawanın gündəlik həyatını ciddi şəkildə pozub. Yaponiya və Amerika Birləşmiş Ştatları hökumətləri tərəfindən razılaşdırılmış plana əsasən Birləşmiş Ştatlar Futenmadakı hərbi bazasını Okinawanın digər şəhəri olan Nagodakı Henoko rayonuna köçürəcək. Lakin görülən tədbirlər mövcud təhlükələri aradan qaldırmaq əvəzinə yenilərini yaradır. Uçuş enməz zolağının ətrafında 2 kilometr məsafədə yerləşən binaların hündürlüyü 50 metrdən çox olmamalıdır. Lakin Henoko'da Okinawa Milli Texnologiya Kolleci, Kube Kiçi Liseyi və Kube İbtidai Məktəbi ilə yanaşı hündürlüyü 50 metrdən yüksək olan bir çox yaşayış binası var. Henoko'da uçuş enməz zolağı təxminən 1800 metrdir və böyük təyyarələr bu hərbi bazada qalxıb enə bilmir. Bu səbəbdən hərbi baza Henoko'ya köçürülsə belə 2700 metrlik uçuş enməz zolağına malik Futenma hərbi bazasından yenə də davamlı olaraq istifadə ediləcək. Qeyd edək ki, 2015-ci ildə aparılan geoloji tədqiqatlar Henoko bazasının bəzi hissələrinin çökmə ehtimalının olduğunu təsdiqləyib. Yaponiya hökuməti hələ də tədqiqatlara məhəl qoymur. Ekspertlərin sözlərinə görə, hərbi bazanın yarada biləcəyi torpaq çökməsi ikinci dərəcəli fəlakətlər yarada bilər. Biologlar çöküntülərin dənizə axmasını da mümkün hesab edirlər. Bu da dəniz canlılarının yaşayış mühitini məhv edə və biomüxtəlifliyə ciddi ziyan vura bilər. Suriya sahillərində qeyri-qanuni miqrantları daşıyan qayıq batıb. Nəticədə 71 nəfər ölüb. 150-yə yaxın mühacirin olduğu qayığın Livandan hərəkət etdiyi müəyyənləşib. Axtarış xilas etmə işləri davam etdirilir. Mənzil İnşaatı Dövlət Agentliyinin növbəti layihəsi Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsində 815 mənzilin 15 sentyabr 2022-ci il tarixində seçim prosesi başlamazdan öncə dövlət orqanlarının informasiya sistemlərinə kiber müdaxilələrin edildiyi təsbit olunub. Bununla bağlı Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti, Mənzil İnşaatı Dövlət Agentliyi, Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi birgə məlumatlar yayıb. Bildirilir ki, seçim prosesinin vaxtı təxirə salınıb və faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar zamanı cinayət əməllərinin texniki izləri aşkar edilib, rəsmiləşdirilərək götürülüb. Kiber hücumların ümumilikdə 11 ölkəyə məxsus 47 IP ünvanından həyata keçirildiyi müəyyən edilib. Təxirə salınan mənzil seçimi prosesinin isə sabah saat 15:00-da keçirilməsi qərarı alınıb. Şabran rayonu ərazisində ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə nəticəsində bir nəfər ölüb, 12 nəfər isə müalicəsini tibb müəssisələrində davam etdirir. Hazırda xəsarət alanlardan 10 nəfəri Şabran rayon mərkəzi xəstəxanasında, 2 nəfəri isə kliniki tibbi mərkəzdə müalicə alır. Yerləşdirilən şəxslərin diaqnozları əsasən döş qəfəsinin travması, çoxsaylı qabırğa sınıqları, kəllə beyin travmalarıdır. Xəsarət alan 3 nəfər ambulator müalicə üçün evə buraxılıb. Xəstənin bütün cərrahi xidməti səfərbər olunub. Bu 14 nəfər xəstəxanada yerləşdirilməsinə yardımı, tibbi yardım təşkil etmişdir. Hal-hazırda xəstələrin vəziyyəti orta ağırlıqda olan var, yüngülü var. Bir nəfər ağır reanimasiyada yerləşdirilmişdir. Xəstənin müalicəsi davam edir. Bütün instrumental müayinələrdən xəstə keçmişdir. Hal-hazırda vəziyyətlər stabildir. TV xəbərə baxırsınız. Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfirliyi Amerika Birləşmiş Ştatları vətəndaşlarına Ermənistanın Dilican, Göyçə, Dərələyəz və Zəngəzur rayonlarına səfər etməməsini tövsiyə edib. Oxşar məlumatla Fransanın da İrəvandakı səfirliyi çıxış edib. Bildirilib ki, rəsmi Paris vətəndaşlarına Ermənistan-Azərbaycan sərhədində yerləşən ərazilərdən uzaq olmağa çağırır.
Davam edirik. Sosial şəbəkələrdə 90 yaşlı qadına qarşı qeyri-insani rəftarın əks olunduğu video görüntüləri yayılıb. Ona qarşı bu cür davranışları edənlər isə oğlu və gəlinidir. Yaşlı qadının Buzovna qəsəbəsində yaşadığı bildirilir. Öyrəndi ki, onun oğlu ərazi üzrə polis bölməsinə dəvət olunub və araşdırmalara başlanılıb. Bir anlaşmazlıq olubdur burada. Sadəcə bacımla yoldaşımın münasibəti yaxşı olmayıbdı. O şəkil çəkib atıb ora. Orada sadəcə Xaldenka açıbdı, qazanı getib bir də qoyub yerinə. Orada başqa şey olmayıb. Bəs indi sizin ananız hardadır? Mənim anam Naxçıvandadır. Video orada çəkilib? Yox, video burada çəkilir. Bəs nə zaman gedib Naxçıvana? Ayın 4-dür. Mən aparmışam, mən indi aynaqla gedib gətirəcəm. Video nə vaxt çəkilib? Video artıq 7-8 ay bundan qabaq. Azərbaycanda oktyabrın 1-dən avtomobillərin icbari sığortası ilə bağlı yeni qayda tətbiq ediləcək. Kimlər daha çox sığorta haqqı ödəyəcək? Qəza zamanı dəymiş zərərin ödənişində nələr dəyişəcək? Daha ətraflı növbəti sujetimizdə. Əgər avtomobilinizin ili köhnə, yaşınız və sürücülük təcrübəniz azdırsa, daha çox icbari sığorta haqqı ödəməli olacaqsınız. Üstəlik, həmin avtomobil paytaxtda qeydiyyatdadırsa, bu məbləğ bir qədər də artacaq. Və ya əksinə, oktyabrın 1-dən avtomobillərin icbari sığorta haqqları fərqli qaydada hesablanacaq. Bazı sığorta haqqı 50 manat saxlanılmaqla risk amilləri üzrə əlavə əmsallar da tətbiq ediləcək. Bunlardan biri nəqliyyat vasitəsinin idarə edən şəxsinin yaşı da, digəri sürücülük təcrübəsidir. Digər tərəfdən nəqliyyat vasitəsinin istismar müddəti burada sığorta haqqının hesablanmasına təsir göstərəcək və nəqliyyat vasitəsinin idarə olunduğu ərazi. Daha bir yenilik isə noyabrın 1-dən işə düşəcək. Əvvəllər avtomobil qəzaları zamanı sığorta ödənişini zərər vuran tərəfin sığorta şirkəti ödəyirdisə, indi fərqli olacaq. Bunlardan birisi zərərlərin birbaşa tənzimlənməsi qaydasıdır. Hansı ki, sığorta hadisələri vaxtı vətəndaşların sığorta ödənişini alması üçün sığorta şəhadətnamə aldığı, sığorta müqaviləsi aldığı sığorta şirkətinə müraciət etməsi ilə sığorta hadisələrinin tənzimlənməsi ehtiva olunacaqdır. Bu da təbii olaraq sığorta şirkətlərində öz sığortalısına daha yaxşı xidmət göstərmək motivasiyası əmələ gətirəcəkdir. Artıq bununla bağlı sığorta şirkətləri arasında kollektiv saziş də imzalanıb. Qeyd edək ki, İcbari Sığorta Bürosu media nümayəndələri üçün avtonəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətinin icbari sığortası üzrə tətbiq olunacaq yeniliklər mövzusunda təlim keçirib. Sonda iştirakçılara sertifikatlar təqdim olunub. Bugün gecə saatlarından başlayaraq tədricən ayın 26-sədək ölkə ərazisində havanın qeyri-sabit keçəcəyi, şimal-qərb küləyinin güclənəcəyi proqnozlaşdırılır. Havanın temperaturu tədricən 10 dərəcəyə dək aşağı inəcək. Fövqəladə Hallar Nazirliyi əhaliyə çağırış edərək müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırıb. Gözlənilən gücü küləyinə əlaqədar yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunub. Küləyin maksimal sürəti 15-20, ara bir 23-28, 24-ü axşam və 25-i gecə və səhər saatlarında, yarımadanın bəzi ərazilərində 30-33 metr saniyədə çıxacaq. 25-i gecə və səhər saatlarında yağış yağacağı ehtimal olunur. 24-ündə 23-25, 25-ində isə 22 dərəcə isti olacaq. Bölgələrdə də 24-ü axşam şimal və qərb rayonuna başlayaraq 26-sinə dək hava şəraitinin qeyri-sabit keçəcəyi gözlənilir. Bəzi yerdə şimşək çaxacaq, ara bir yağış yağacaq. Ayrı-ayrı bölgələrdə isə yağıntıların leysan xarakterli intensiv olacağı, dolu çəkəcəyi ehtimal olunur. Gözlənilən yağıntılarla əlaqədar çarədə suluğun artacağı istisna olunmur. Saat 18 olan xəbərləri çatdırdıq. Növbəti TV xəbər Ceyhun Əlinin təqdimatında olacaq. Sağ olun, salamat qalın.